Ruandada ölümcül Marburg virusu epidemiyası xəbəri dünyanın bir çox səhiyyə işçilərini yüksək hazırlıq vəziyyətinə salıb. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, hazırda ölümcül Ebola'ya bənzər virusa qarşı heç bir müalicə və ya peyvənd yoxdur, amma bir neçə peyvənd namizədi hazırda tədqiqat mərhələsindədir. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzlərinin məlumatına görə 30 sentyabr 2024-cü il tarixində Uqanda, Tanzaniya, Burundi və Kongo Demokratik Respublikası ilə həmsərhəddə olan Ruandada 27 virus hadisəsi və 9 ölüm hadisəsi qeydə alınıb. Eyni mənbəyə görə yoluxma hallarının əksəriyyəti Kigali şəhərindəki 2 tibb müəssisəsinin tibb işçiləri arasında qeydə alınıb. Xatırladaq ki, Ebola'ya bənzər Marburg qızdırması 20%-dən 90%-ə qədər ölüm nisbəti ilə ciddi xəstəlik və ölüm yarada bilən nadir, lakin ağır hemoragik qızdırmadır. Mütəxəssislər Marburg virusunun epidemiyaya səbəb olmasa da qarşısı alınmadığı təqdirdə ciddi təhlükə yaradacağı proqnozunu verir.